Belə gözəl vasitəni imperialistlər qəsdən qoymurlar istifadə eləməyə. Biz məhv eləmişik səhiyyəni, məhv eləmişik təhsili, indi də deyirik ki, bütün qidalar bütün beynəlxalq imperialistlərin əlindədir. Bütün iri şirkətlər, bütün o qida şirkətləri, dərma şirkətləri eyni adamların əlindədir. Sizin sağlamlığınız bir kiməsə lazım deyil. Belə-belə çəyələklər ortaya çıxır. Öküz ürəyi deyilən bir qilaslar var. Azər çay, nə bilim, Nəkəran çayı filan bəsməkən. Hindistan çayını zəbd edib, öz adımla çıxardıb, Lipton çayı kimi, nə bilim, nə kimi istifadə edirlər. Bağırsağın düzgün işləməməsi, qəbzlik, mədə pozulmaları, öskürək, bəlğəm, mal əti, quzu əti, şəkərdən istifadə eləməmək və çalışmaq kimi. Qaraç ürəyin zərəri varmı? Birbaşa bostandan alın. Mən sağlam həyat tərzini reklam elətdirəm, əgər buna reklam demək olarsa. Hər vaxtınız xeyir. Bizim həkim layihəsində növbəti dəfə İbrahim Əsədli ilə müsahibəyə gəlmişik. İbrahim Əsədli, Valiologiya və İnteqrativ Təbabət Mərkəzinin rəhbəri, o cümlədən natropat, onkopsixoloqdur. Müxtəlif suallarınız var, hər birini qeyd eləmişəm. Onları bir-bir ünvanlayacağım və vaxt məhdudiyyəti daxilində bütün bu sualların cavabını almağa çalışacağıq. Hər vaxtınız xeyir İbrahim bəy, necəsiz? Xoş gördük, çox sağ olun, siz necəsiniz? İnşallah cavabları alandan sonra daha yaxşı olacağıq və təkcə mən yox, həm də izləyicilərimiz yaxşı olacaq. Çünki burada bir xeyli sual var ki, hamısını qeyd eləmişəm. Məhdud saydadır, çünki bir dəfəyə eləmək istəsək, bu bir saatdan çox olacaq. Həkim, bir izləyicimiz yazır ki, yerli məhsul istehsalçılarından hansıların satdıqları keyfiyyətlidir, hansıların satdıqları keyfiyyətsizdir? Yəni, mən necə bilim ki, marketdən bu məhsulu alıram və mənə heç bir ziyanı yoxdur? Bilirsiniz, bu birbaşa mənə aidiyyatı sual olmasa da, bir ekspert rəyi kimi mən bir söz deyə bilməsəm də, amma bir vətəndaş kimi, belə deyək ki, bir həkim kimi, valiolog kimi öz fikrimi söyləyə bilərəm. Yəni, bilin. Məyyən sizin müsahibələrinizdə elə bir məsələlər var ki, mən orada ekspertəm. Deyək ki, onkoloji xəstəliklərin müalicəsində burada mənim sözümə şək gətirən bir kəs ola bilməz. Amma elə bir məsələlər də var ki, mən onu tədqiq eləməmişəm. Mən orada hansısa bir son elmi əsasa sökənə bilmirəm. Məlumatım yoxdur. Onu da mən sadəcə bir vətəndaş mövqeyimi bildirə bilirəm. Burada isə məsələ belədir. Bizim müəyyən strukturlarımız var. Məsəl üçün, qida təhlükəsizliyi agentliyi var ki, yaxud da ki, xalq nəzarəti komitələri olmalıdır, yaxud da ki, texniki nəzarət kontrol şöbələri olmalıdır, şöbələr olmalıdır, yaxud da ki, başqa bir strukturlar və adlar olmalıdır ki, onlar siz verdiyiniz suala elmi cəhətdən cavab verə bilsinlər. Yoxlasınlar, baxsınlar. Mən indi televiziyaya baxmıram, vaxtım olmur. Amma mən eşitmişəm ki, müəyyən bir ölkələrdə, qonşu şimal ölkələrində, Avropa ölkələrində müəyyən telelahiyələr var. Bax, sizin elə bir ideya verirəm sizin bir layihə bizə. Müəyyən istənilən yerli istehsalçıları götürün, hansısa bir dənə bir laboratoriya verin, qoy yoxlasınlar və onları nömrəliyin. 1, 2, 3, 4. Eyni deyək ki, məhsulu. Deyək ki, kənd təsərrüfatı məhsulları, süd məhsulları, bostan məhsulları, nə olur olsun. Düzdürmü? 1, 2, 3 nömrəliyin, laboratoriya verin nümunələrini, onlardan da cavabını gələndən sonra onu, belə deyək ki, də müstəqil jurnalist tədqiqatı aparın. Onda siz mənə verdiyiniz o sualın elmi əsası olacaq, heç olmasa jurnalist əsası olacaq, heç olmasa laboratoriya əsası olacaqdır. Bugün mənim fikrim ondan ibarətdir ki, yerli bazarda həm keyfiyyətli, həm keyfiyyətsiz məhsullar var. Amma onları necə ayırd eləmək, o biraz çətin məsələdir. Əlbəttə, biz nəyisə sınayıb, özümüz nəyisə bəyəniriksə və bəyəndiyimizi başqalarına tövsiyə eləyiriksə, o şirkət də inkişaf eləyir və ona görə də bu ortada qalır. Amma reklam olunan şirkət işte hər yaxşı reklam olunan şirkət şirkət deyil. Mən indi adlarını bilmirəm, açıq heç mən yerli məhsullarla çalışıram, nə isə istifadə eləməyim. Aldığım məhsullar da yerli məhsullar mənim üçün bu reklamdırsa, reklam eləyim. Kəndçilərdən alın, zəhmətkəşlərdən birbaşa bostandan alın. Öz torpaq yanı sahəsində, öz ev yanı sahəsində yetişdirən o kəndçi insanlardan, yaşlı insanlardan alın. Mənim reklamım budur. Mən marka reklam eləmirəm, mən sağlam həyat tərzini reklam elətdirəm, əgər buna reklam demək olarsa. Mən bunu təqdir edirəm. Düzgün qidalanım, təbii məhsullardan istifadə edin, hər hansı bir pestisidlərdən istifadə olunmayan, hər hansı bir satış üçün çıxarılmayan, hansı bir görüntü üçün çıxarılmayan məhsullardan istifadə eləməyimiz daha uyğundur. Mən son zamanlar görürəm, belə-belə çəyələklər ortaya çıxır. O sortu elədi mi?
yoxsa nədimi? Öküz ürəyi deyilən bir gilaslar var, başa düşürsünüz. O sortu elədimi, yoxsa onu xüsusi ilə yetişdirirlər? Deyə bilmərəm, onun mütəxəssisləri var. Amma hər bir insan istəyir ki, həm görüntüsü gözəl olsun, həm də dadı yaxşı olsun. Amma bunları eyni zamanda bir yerə gətirmək çətin olur. Görüntüsü varsa, dadı yoxdursa, dadı varsa, görüntüsü olmaya da bilir. Biz meşədə yabanıb bitən hansısa çəyələyin dadını heç bir şeylə əvəz eləyə bilmərik. Heç bir tarlada falan da yetişdirilən heç bir sortla əvəz eləmək olmur. Çünki o orada təbii bütün özünə lazım olan təbiət ona verdiyi bütün normativləri özündə əks etdirir. Amma satış üçün, bazar iqtisadiyyatı üçün isə bu önəmli deyil. İstənilən bazar iqtisadiyyatı iştirakçısının əsas məqsədi gəlirdir. O düşünmür ki, insanlara ki, nəyəsə xeyir eləsin. O düşünür ki, özünə gəlir eləsin. Ona görə də bazar iqtisadiyyatı insaniyyətə ziddir. Və bu sualımıza ki, necə ayırd eləyə bilərik? Ancaq öz şəxsi təcrübəmizlə və yaxın etibar eləyə biləcəyimiz bir insanlarla. Mənimsə tövsiyəm odur ki, təbii məhsullardan istifadə edin. Bir izləyicimiz bizim Eyyub Hüseynovla olan söhbətimiz vaxtı rəylərdə yazmış ki, bəs çaylar zərərlidir. Çaylar zərərlidir və xərçəng yaradır. Digərlər də ona sual vermişlər ki, bəs hardan bilirsən filan, həmin şəxs cavab verməmişdi. Mənim özümə maraqlı gəldi, ona görə sual verdim ki, yəni bizim çaylara güvənib rahat rahat içə bilərik. Deyə bilmərəm. Əgər o bazar iqtisadiyyatındadırsa və gəlir üçün eləyirlərsə, heç nəyə güvən yoxdur. Bazar iqtisadiyyatı özü insaniyyətə ziddir. Amma siz məcbursunuz nəsə istifadə eləməyə və ona görə də istifadə edirsiniz. Bilmirəm nə dərəcədə onlar xeyirlidir. Çay deyəndə siz dəmləmə çay deyirsiniz də. Azər çay, nə bilim, məkərən çayı falan bəs məkən. Bəlkə də. Amma orada yerli çaylar da var. Hə, yerli insanlardan, onu yetişdirənlərdən soruşun ki, siz nətər onları bəcərirsiniz? Sizə güvənmək olarmı? İngilislər Hindistan çayını zəbt edib öz adınla çıxardıb, Lipton çayı kimi, nə bilim, nə kimi istifadə edirlər. Hindistanlar yazıqların özləri bir şey yox idi. Digər bir sual. Böyük ölçülü miyomanı əməliyyatsız necə sağaltmaq olar? İzləyici sualıdır. Mümkün deyil. Böyük ölçülü, əgər 10 cm-dən yuxarıdırsa, heç cür o əməliyyatsız sağalan deyil. 5 cm-ə kimi sağala bilər. 5 cm-dən 10 cm-ə kimi möcüzə variantında ola bilər. Amma 10 cm-dən sonra ki, möcüzə də işə keçir. Həkim, bir izləyicimiz soruşur ki, AYZD-nin şam versiyası varmı? Çünki qoxusu pisdir və mən onu daxilə qəbul edə bilmirəm. Var. Çox gözəl vasitədir AYZD, aktivator stimulator Dorogova. Aleksandr Vladislavovich onu o vaxt icad eləyəndə bir çox çox funksionallı bir vasitə kimi Sovet hökuməti ona neçə milyon dollarlarla vasitə ayırmışdı, imkan vermişdi. Təəssüflər olsun ki, insanlar üçün onu tətbiq eləyə bilmədi. Çox pis qoxusu var və izləyicimiz çox doğru buyurur. Qoxusu pisdir və nə qədər çalışdılar ki, onun qoxusunu yox eləsinlər, keyfiyyətinə zərər gəlir deyə. Amma bir çox xoş bir məlumat sizə deyim ki, son 5-6 il bundan öncə müəyyən yenə də biznes sahəsində inkişaf elətdirmək üçün, yəni də öz gəlirləri üçün, insanların xeyri üçün yox, amma sadəcə olaraq onun yan təsiri kimi insanlara da xeyri düşür. AYZD-nin şam versiyası və kapsula versiyasını da hətta ortaya çıxardıblar. Şam versiyası Azərbaycanda artıq var. Biz də geniş istifadə eləyirik, bax, belə bir versiyadadır. Mütləq deyil ki, məhz bu qutulaşmada olsun, qablaşdırmada olsun, bunun başqa bir variantları da ola bilər. Başqa şirkətlər də ola bilər, fərdi sahibkarlar yaxud da ki, hansısa bir şirkət variantında da ola bilər və doğrudan da bunun qoxusu yoxdur. Rektal, vaginal istifadə eləmək olar. Sistemik təsiri də var, yerli təsiri də var. Həm uroloji, ginekoloji, proktoloji praktikada da geniş istifadə olunur, həm də mən onu istifadə edirəm. AYZD-nin elə bir ki, kim daxilə qəbul eləmək çətinlik olanda bunlardan istifadə eləmək olar. Və bundan başqa bizim gözəl vasitələrimiz də var. Onlardan da istifadə eləyə bilirik. Yəni, bəli, var və istifadə eləyim. Çox gözəldir. Başqa bir izləyicimiz sual verib ki, vitamin B17-ni hansı qidada daha çox ala bilərik? Və harada daha çox üstünlük təşkil edir? Vitamin B17 çox gözəl vasitədir. Onun damar daxili bir çox xərçəngi belə məhv eləyir. Çox xüsusi bir vasitədir. Ona görə də beynəlxalq imperialistlər onu qadağan eləyiblər. İmkan vermirlər onun geniş azad satışı baş versin. Amma biz yenə də Azərbaycanda onu əldə eləyə bilirik. Bugün bizdə artıq B17-nin kapsulası da var. 1000 miligramlığı da var. Bu çox gözəldir. Təqdir eləyirəm, bu bizim ən gözəl vasitələrimizdən biridir. Və ən çox hardadır? Amigdala, amigdalin, ya vitamin B17, ya laetril.
Ən çox acı badamdadır. Ondan sonra ərikdədir. Hal-hazırda bu kapsulalar ərik çərdəklərindən alınmış xüsusi ekstraktdır və qida əlavəsi kimi gedir. Amma qida əlavəsinin dozasını artırandan sonra artıq o müəyyən bir müalicəvi təsirə də malik ola bilər. Yəni, müalicəvi necə? Bir müsahibələrimin birində sizə demişdim də, iki vasitələr var. Dərman və qida əlavələri. Dərman və qida əlavələri fərqi ondadır ki, dərmanlar bir yeri düzəldirsə, 20 dənə yeri xarab edir. Qida əlavələri isə, güya ki, bir yeri düzəldəcəksin, görürsən ki, 30 yeri düzəldir. Bax, bu, hər yeri düzəldən bir vasitələrdəndir. Amma bir məsələ də var ki, hansısa bir nöqtəyə təsir etmək misalası var. Deyək ki, gəvalını istifadə edirsən, o bağırsağa daha çox istifadə olunur. Ala qanqalı daha çox qara ciyərə təsir eləyir. Ərik tumları şiş hüceyrələrini yox eləyir. Bilirsiniz? Amma o demək deyil ki, sizdə şiş yoxdursa, bunu yesəniz sizə faydası olmayacaq. Olacaq, bir çox şeylər başqa şeydə faydası olsun. Yaxud da ki, bunu şişi yığışdırmaq məqsədini istifadə edirsiniz, güya ki, başqa yeri düzəlməyəcək, hər yeri düzələcəkdir və normaya düşəcəkdir, normallaşacaqdır. Çünki bu təbii vasitədir, burada bir maddə deyil, kimyəvi deyil, təmiz kimyəvi maddə deyil, burada təbii mürəkkəb kompleksdir, bir vitamin, mineral, flavonoidlər və digər. Sadəcə aparıcı vasitəni götürmüşük deyə ona üstün deyirik ki, bunu belə eləmək lazımdır. Bunu biz çatdıra bilmirik. Meksikada onun damar daxili yeridilmə forması var. Mən bütün xəstələrimə açıq-açığına deyirəm ki, internet vasitəsilə onu sifariş edin. Mən onu, heç bir şirkət onu iri şəkildə gətirə bilmir. Beynəlxalq imperialistlər və onların yerli tulaları imkan vermir onları gətirtməyə, sərhədləri keçməyə. Amma insanlar tək-tək onu özləri sifariş eləyə bilərlər və mən neçədən xəstələrimi istifadə edib və çox gözəl bir nəticə əldə edib. Başqa bir izləyicimiz soruşur ki, acı yoxsa şirin ərik tumu istifadə olunur? Acı. Nə qədər acı olsa o qədər yaxşıdır. Çünki o acı nədir? Cyanitdir. Cyanit də hüceyrələri öldürür. Sadəcə olaraq sağlam hüceyrələrdə xüsusi ferment var ki, onu inaktiva edir. Şiş hüceyrələrində o yoxdur. Ona görə bu vasitə ancaq şiş hüceyrələrini öldürür. Sağlam hüceyrələr toxunmur. Və belə gözəl vasitəni imperialistlər qəsdən qoymurlar istifadə eləməyə. Mən nəsə nəsəbləşməyəsəm, belə gözəl vasitə ola döndürüb şey edirlər ki, eləmə. Bu cəmat qırılsın. Elə şey olar. Həkim, daxili ekologiyanın pozulma əlamətləri hansılardır? Bir izləyicimiz yazıb ki, İbrahim həkim həmişə deyir, daxili ekologiyanın pozulması xərçəngin göstəricisidir. Yəni, onun səbəbi ekologiyanın pozulmasıdır. Bəs əlamətləri hansılardır? Burada iki məsələ var, əziz izləyicilər. Burada məsələ nədir? Əgər siz xərçəngin əlamətlərini sual verirsiniz, təəssüflər olsun ki, xərçəngin xüsusi əlamətləri yoxdur. Amma daxili ekologiyanın pozulması əlamətləri çoxdur və hamı da onu görür. Artıq çəki, dəridə civzələr, yorğunçuluq, əhval-ruhiyyənin pozulması, iş qabiliyyətinin aşağı düşməsi, həyatdan küskünlük, bağırsağın düzgün işləməməsi, qəbizlik, mədə pozulmaları, öskürək, bəlğəm. Görürsünüz, sadə şeylərdir. Bu hamıda da var. Düzdür mü? Yəni, insan normada öz orqanlarının yerini bilməməlidir, tanımamalıdır. O bilməməlidir, haradadır qaraciyər, haradadır ürək, haradadır ağciyər. İnsanda bəlğəm onu narahat eləməməlidir, öskürək narahat eləməməlidir. İnsan nəfəsini fikir verməməlidir. Nəfəs yalnız çətinləşəndə insan nəfəsinə fikir verir. Ürəyin harada olmasını bilməməlidir. Ürək yalnız ağrıyanda insan bilir. Yəni, normal, sağlam insan odur ki, öz orqanlarını tanımır. Başa düşürsünüz nə deməkdir? Yəni, daxili ekologiyanın bugün sağlam insan yoxdur. Xarici mühit o qədər püskündədir ki, əla xüsusda şəhər əhalisində, şəhər şəraitində yaşayanlardakı. O xarici mühitin, xarici ekologiyanın bərbat gündə olması daxili mühitə də öz təsirini göstərir. Və gərək sən xüsusi səylər göstərəsən ki, hər hansı bir vətəndaş öz daxili mühitini düzəltsin. Düzgün qidalanmaq, detoks daima aparmaq, meditasiyaların aparılması, aktiv vizualizasiya, aktiv həyat tərzi, sağlam həyat tərzi və s. sağlam düşüncələr, sağlam qidalanma, bunların hamısını qəsdən öyrənib, xüsusi biliklərə malik olub, onları öz həyatına tətbiq eləməlisiniz ki, bunu saxlaya bilərsiniz. Çünki əks təqdirdə heç kəs sizin sağlamlığınızla maraqlanmır, heç kəs sizin sağlamlığınız maraqlı deyil. Nə nazirliklərə, nə farm firmalara, nə apteklərə, nə həkimlərə, nə tibbi müəssisələrə. Bəs xərçəngin profilaktikası üçün nəyə məsləhət görürsünüz? Profilaktikasında xərçəngin çox önəmli üç məsələni qeyd edə bilərəm. Düşüncə, qida, bir də hərəkət.
çoxlu idman eləmək, mal əti, quzu əti, şəkərdən istifadə eləməmək və çalışmaq ki, mayalı qidalardan da deyək ki, makaron vermiş, çörəklərdən istifadə eləməmək. Mayasız olar, maya söhbəti var da. Adicə balata ilə, yacı xəmrə ilə çörək eləsəniz, yalavaşları problem yoxdur. Bir də müəyyən preparatlar var. Deyək ki, xərçəngin məhv edən xüsusi bizim leukocitlərimiz var və onları aktivləşdirən bizdə xüsusi vasitə var, Yaponiyadan gəlibdir, arabinoksilan, babiobran. İllərcə biz bunu deyirdik, nəhayət ki, Azərbaycanda da bu var. Biz öz çıxışlarımızda dəfələrlə bu gözəl vasitəni təqdim eləmişik, demişik ki, harada bacarsanız tapın, özünüz gətizdirin. Azərbaycanda kifayət qədər baha çıxır, haradasa 150-200 dollara civarında gəlib çıxır bura. Hə. Baha, ucuz vasitə deyil. Yəni, hər adam üçün 200 dollar, belə deyək ki, bugün üçün hələ ki, puldur, böyük puldur. Yəni, 2 dollar deyil, 3 dollar deyil. Ona görə də bunları istifadə etməyin qaydalarını, harada ucuz tapa bilsəniz, kimdən əldə eləyə bilsəniz, nə tər gətirə bilsəniz, istifadə edin. Arabinoksilan. Mütləq deyil ki, biobran vasitəsilə olsun, amma arabinoksilanlar, oksilanlar qrupundan da polisaxaridlərdir. Bu çox gözəl profilaktik vasitədir və müalicəvi vasitədir və naturopatik onkologiyanın ən aparıcı etibarlı vasitələrindən biridir. Ona görə də biz bunu təqdir edirik və yayırıq ki, istifadə edin. Maraqlı bir sual var burada. Yazılıb ki, qara çörəyin zərəri varmı? Yox, ümumiyyətlə çörəklərin zərəri yoxdur. Dediyim kimi, mayadan söhbət gedir. O da niyə görə? Yenə də imperialistlərin zibilidir. Sovet vaxtında o mayalarda problem yox idi. O drojda problem yox idi. İmperialistlər öz satışlarını artırsınlar deyə termofil drojları buraxdılar, yetişdirdilər biotexnologiya ilə ki, insanları məhv eləsinlər. Onlarsa xüsusi istilikdə xarab olmur. Ona görə də artıq çörəklər qurumur, onlar kifləyir. Sovet vaxtında çörəklər kifləmirdi, quruyurdu, daş kimi olurdu, amma kiflənmirdi. İndi isə çörəklər hamısı kiflənir. Çünki həmən o termofil göbələklər orada başlayır inkişaf eləməyə. Və insan orqanizmində də onlar inkişaf eləyib, bədən immunitetini zəiflədir, ondan da immuniteti zəiflədən də xərçəngə səbəb olurlar dolayısıyla. Ona görə mayalı məhsullardan istifadə eləmir. Mal əti, quzu ətindən də ona görə ki, yox ki, onlar zərərdir. Ona görə ki, onlar bədəndə turşuluq yaradır. Turşuluq mühitində isə xərçəng hüceyrələri daha çox inkişaf eləyə bilər. Və xərçəng hüceyrələri də hər saniyə hər bir canlıda yaranır, bitkidə, heyvanda, insanda. Amma bizim İmmunitetimiz güclü olarkən biz xəstələnmirik. Zəifləyəndə xəstələnir. Ona görə zəiflədən vasitələrdən uzaq olun. Siqaret, araq, narkotikdən uzaq durun. Mal əti, quzu əti, bütün şirinləşdirici içkilərdən, heç bir şirinləşdirici içkilərdən, qazlı içkilərdən istifadə etməyin. Bunlar birbaşa bədəni zəhərləyir, birbaşa bədəni ekologiyasını pozur. Bunlar ən geniş yayılmış vasitələrdir deyə bunu elə deyə bilirik. Hərdən bir dayı deyil də bir dəfə istifadə olunan vasitələr sizə heç nə eləyəsi deyil. Mütəmadi, hər gün istifadə eləyən vasitələrdən siz onlardan uzaq durmalısınız. Onları həyatınızda əvəz eləməlisiniz. Onda profilaktika eləyə bilərsiniz. İbrahim bəy, daha bir izləyici sual var. Astrocitoma nədir? Astrocitoma beyin şişlərinin növündən biridir. Orada glioblastoma, meningioma, astrocitoma. Astra ulduz deməkdir. Ulduzvari bir hüceyrələrdir. Onlar o sinir sistemindən inkişaf eləyir və kifayət qədər ağır bir müalicəsi necə olur? Xərçəngin müalicəsi kimi iki istiqamətə bölünür. Rəsmi, cərrahi kimya şüa və naturopatik. Burada çoxdur üsullar. Mən deyərdim ki, ən yaxşı olardı ki, beyin şişlərinin hipertermiya ilə, lokal hipertermiya ilə. Mən Almaniyada olanda orada görmüşəm. Xəstənin mən gördüm ki, beyin şişində nə tər yerli təsir göstərilir. Çox gözəl bir vasitədir. Ondan istifadə eləmək çox yaxşı olardı. Əlbəttə ki, kişinin müalicəsində bütün vasitələrdən istifadə eləmək, əl xüsus da beyin şişlərindən. Cərrahiyə mümkünsə, cərrahiyə də eləyək, yəni kimya uyğun gəlirsə kimya eləyək, amma mənə görə ən doğrusu komplementar müalicə, naturopatik müalicə, hipertermiya bunlar daha üstünü vermək lazım, çünki bunlar bədənə digər yerlərə zərər vermir. Və yekunda, necə əmin ola bilərik ki, aldığımız qida övladlarımıza zərər deyil? Bunun əmin olması üçün gərək elmi inkişaf elətdirək. Biz nətər elmi, biz məhv eləmişik səhiyyəni, məhv eləmişik təhsili, indi də deyirik ki, nətərsə ondan əmin olaq ki, nətər onları bilək. Kim bizim əvəzimizə bunu biləcək? Heç kəs də bunu bilmir. Kimə lazımdır? Bizim xüsusi strukturlarımız olmalıdır. Qida təhlükəsizliyi strukturu olmalıdır, xalq nəzarət komitələri olmalıdır və digər olmalıdır.
Hamısını məhv eləyiblər, indi də biz nə bilə bilərik ki? Doğru sualdır. Biz nə tər bilərik ki, gələcəkdə bu məhv edici bizi qidalarla bizi məhv eləmirlər. Əslində, dünəndən artıq məhv eləyirlər. Kapitalizm yeridəndən bunu məhv eləyirlər. Kimsə də belə nəzarət eləmir. Hanı o strukturlar? Niyə xalq onları özlü seçə bilmir? Çünki bütün qidalar bütün beynəlxalq imperialistlərin əlindədir. Bütün iri şirkətlər, bütün o qida şirkətləri, dərma şirkətləri eyni adamların əlindədir. Təsəvvür edin ki, bütün dünyanın bütün pulları, 99% pulları hamısı cəmi iki şirkətin əlindədirsə, onu nə deyə bilərsiniz? Kim onlara nəzarət eləyə bilər? Kapitalizmin özünü məhv eləmək lazımdır. Kapitalist strukturunu, bazar iqtisadiyyatı ləğv eləmək lazımdır. Artıq zamanı çatıbdır ki, biz düzgün, ekoloji, təmiz iqtisadiyyata keçək, planlı iqtisadiyyata keçək. Amma hansı sosial sifariş? Bax, siz gəlirsiniz, suallar verirsiniz. Güya ki, tamaşaçılar, izləyicilər bunu verir. Amma tamaşaçı, izləyicilər nə hərəkət ediblər? Hansı bizə bir dəstəyimizə, hansı bizim bir proyektimizə bir dəstək durublar? Yaş sağlamaq, yaşamaq istəyirsiniz, o sizin öz işinizdədir, əziz tamaşaçılar. Başqa cür mümkün deyil. Siz özünüz nəsə eləməlisiniz? Kimsə sizin əvəzinizdə heç nə eləyən deyil. Sizin sağlamlığınız bir kiməsə lazım deyil. Bunu bilmək lazımdır. Biz əmin ola bilmirik. Əminliyimiz ancaq öz elmimizdədir. Elmimizi inkişaf elətdirsə, onda əminliyimiz ola bilər. Başqa cür biz heç nə əmin deyilik. Biz məcbur oluruq kiməsə inanaq. İnamsa əminlik deyil. Minnətdar İbrahim bəy, təşəkkür edirəm.